Ya Rəbbim, bu dünya sən quran deyil. İnsandan insana körpümüz sınıb. Ya Rəbbim, hamımız sənə sığınıb. Özünü özündə itirib insan, didişmə dişləri bitirib insan. İçdiyi zəhərdir, qusduğu zəhər, qəhəri bəhərdir, bəhəri qəhər. Ya Rəbbi, bizliyə qaytar bizləri, şeytan qulağında axtar bizləri. Tələsi yoxların cələsi işdək, cələsi yoxların tələsi işdək. Çaparlıq istəsək, yolumuz kəsik, qılınca əl atsaq, qolumuz kəsik. Ya Rəbbim, əl açdıq, tut əlimizdən, çıxmasın o doğma yurd əlimizdən. Sən bizi kiçiklər kinindən qoru, fil tutur, şir tutur hörümçək toru. Ya Rəbbim, adil sən hifz elə bizi, halal ocaqlara üzv elə bizi. Gör harda, gör necə məcnunuq hələ, qəbir qazmaqla məşğuluq hələ. Külük də bizimdir, torpaq da bizim. Batmış da, yatmış da, oyaq da bizim. Yalanı tuş elə öz ünvanına, özün çək nahaqqı haqq divanına. Hələ mürgülüyük, xeyli mürgülü. Zurnalı, qavallı, neyli, mürgülü. Hələ öz içində batanımız çox, düşmən laylasına yatanımız çox. Bu necə yuxuda ayılmaq olmur. Qaçanı qovandan ayırmaq olmur. Nə qədər qaçacaq bu qaçan yazıq, nə qədər qovacaq o qovan yazıq. Ya Rəbbim, Ya Rəbbim, xəlbirlə lovğa mənləri, əliyib sovur da bölünənləri, dağlıya düzlüyə bölünənləri, sizliyə bizliyə bölünənləri, keçir ələyindən lovğa mənləri, keçir bölünməklə öyünənləri. Çoxluğa sədd olan azlığı uçur, çoxluğı azlığın üzərində qur.